Qəzetdə çox maraqlı bir araşdırma aparılıb. Rusiya-Qərb iqtisadi savaşına aid, daha doğrusu, qaz müharibəsi ilə bağlı. İstərdi elə bunun təqdimatını edək. Bəli, Rusiya qazı Avropanı parçalayacaqmı? Bu suala cavab tapmağa çalışılır. Kaspi qəzeti Rusiya qazının Avropadakı təsir gücü ilə bağlı maraqlı bir araşdırma aparıb. Həmin araşdırmada deyilir ki, Qərbin Rusiya qazından asıllığı hələ bir neçə ildə davam edə bilər. Biz də bu studiyamızda rəsmi dəfələrlə müzakirə etmişik ki, hətta müharibə başlamazdan öncə də ekspertlər söylüyürdülər ki, bu müharibəyə gedilməyəcək, çünki Avropanın da Rusiyadan qaz asıllığı var. Digər tərəfdən də nəzərə alsaq ki, Rusiya da bundan böyük gəlir əldə edir. Deməli, hər iki tərəfə sərf etmir deyirdilər, amma artıq 50 gündən artıq da ki, müharibə davam edir. Hətta bu asıllığın 2027-ci ilə qədər davam edəcəyi də ehtimal olunur. Çinara, bu mövzu haradan gündəmə gəldi? Təkcə Azərbaycan mətbuat orqanları deyil, dünya da bunu müzakirə edir. Macaristan rubla Rusiyadan qaz almağa başladı və eyni zamanda Fransada keçirilən prezident seçkiləri və Rusa daha çox meyli olan Le Pen'in prezident seçilmə ehtimalları. Bundan sonra daha geniş müzakirələr oldu. Macaristana qarşı qərb tərəfindən yeni sanksiyalar paketinin hazırlanacağı deyildi və elə bu qəzetdə də əsas araşdırma məhz bundan ibarət. Və məsələ ondan ibarətdir ki, bu siyahıda təkcə Macaristan yoxdur, həm də Serbiya var. Rusiya açıqlama vermişdi ki, artıq öz qazını rubla satış edəcək, amma Avropa ölkələri buna getməyəcəyini bildirirdilər. Amma nəticə ondan ibarətdir ki, bəzi ölkələr bu məsələdə güzəştə getməyə məcbur oldular, əlbəttə ki, asıllıq fonunda. Bu səbəbdən də Macaristan və Serbiyanın addımından sonra artıq vəziyyət hansı müstəvidə cəryan eləyəcək, bu da ekspertləri ən çox düşündürən məqamlardandır. Elə Kaspi qəzetinin 6-cı səhifəsində də bu səbəbdən Rusiya qazı Avropanı parçalayacaq sualı ətrafında müzakirə gedib. Və növbəti orta dövrdə hətta Rusiya qazının Avropanın imtina etməsi Avropanın digər ölkələrində də problemlər yaradıb. Elə Britaniya, Almaniya. Artıq Britaniya və Almaniyada insanlar, iş adamları, belə deyək, üsyan edirlər ki, niyə mavi yanacağın qiyməti, neftin qiyməti və bunun nəticəsində ərzaq bahalaşmalıdır və ən çox danışılan müzakirə olunan məsələlərdən biri də məhz budur. Rusiya qazı həqiqətən Avropanı parçalayacaqmı? Dediyimiz kimi Kaspi qəzetində maraqlı araşdırma var. Və qəzetdə nəzərə çarpan və diqqətə çəkilən məqamlardan biri də söylədiyin kimi seçkilərə Rusiyanın müdaxiləsi müəyyən mənada öz istəyinə uyğun prosesləri yekunlaşdırmağa çalışmasıdır və Fransada bildirilir ki, yazıda Kreml əlindən gələni eləyəcək ki, Le Pen hakimiyyətə gəlsin və onsuz da kimin hakimiyyətə gəlməyindən asılı olmayaraq Fransada münasibətlərin, ümumiyyətlə gündəmin gərginləşəcəyi ehtimal edilir və Rusiyanın da bu məsələdəki mövqeyini nəzərə alsaq, deməli seçkidən sonra da artıq nəticələr açıqlandıqdan dərhal sonra da ölkədə gərginlik hökm sürəcək.